Estradamızın ulduzu, canlı kalplerimiz, bizim sanat severlerimizin sırasında olan en güzel zirvelerde bizim her birimizin yüreğimize musikilerine yol tapabilen bir şahsi davet edilen ve alkışlarınızla Nihamettin Musayev. Abi. Bütün alkışlı dostlarım yerlerine çaktır ki Nihamettin Musayev. Tek hamımız bilirik ki ilk defa halk artisti titulunu məhz Nihamettin Musayev təqdim olundu. Yani ilk defa Nihamettin Musayev'e verildi bu ad. Ve ondan sonra Şöhrət Ordeni'ne layık görüldü. Ve inşallah bu yakınlarda yəqin ki İstiqlal Ordeni'nde eşidəcəyik bu yakın günlerde Allah'ın köməkliyindən. Ve bundan əlavə Nihamettin Musayev'in tək Azərbaycanda yox, dünyanın bütün her yerinde Azerbaycan'ın musikisini təbliğ elədiyinə göre, laboratoruna göre, təbliğatına göre Vladimir Putin ve Dmitri Medvedev tarafından güzel bir mükafata layık görülübdü. Yani ki Elçin Məlum onu bütün dostlara təqdim edəcək ve biz buraya gelmemişten qabaq biz Kazakistan Respublikasındaydık. Orada hem dünya Azerbaycanlıların hemlerlik günüyle alakalı hem de ayın 16'sı Kazakistan'da Kazakistan'ın müstəqillik günüdü. Ve onunla alakadar biz devlet tarafından məhz Nihamettin Musayev ona elzam olunmuştu. Böyük bir tədbirə. Ve orada Aski Türkleri böyük bir tədbir düzenlemişler. Ve həmin günü ona güzel bir yine ordenle, medalla mükafat təqdim edilir. Elendir ve ben indi Elçi Məlumu dəvət edirəm. Bunları əyanı surətdə bütün dostlara göstərsin. Ve ondan sonra biz ve kardeşimizi ben, kardeşimizin adını ben bilmedim. Xarş edim siz de buyurun bura. Elçi Məlum siz de buyurun bura. Bir alkışlar gelsin. Bak bu iki gözler şahsız. Çok sağ olun. Mənim bayağı siz qeyd edildiniz. Ben təqdim eləmək istəyirəm ki, Nihamettin Məlum bütün Rusya'da, Azerbaycan, bütün Azerbaycan ne kadar Rusya'da yaşayır, bütün onların hamısına görür, bütün şehirlerde konsertler verir, ahar ruhiye yaradır, ona göre ki ve bir güzel mükafat alır, onu sizden istedim ki, təbrik edelim. Bir dakika. От лица президента Российской Федерации Медведева Дмитрия Анатольевича и всех председателей Государственной Думы Российской Федерации и от себя лично благодарю вас за огромный вклад в развитие музыки. Спасибо вам за старание, труд, желание творить искусство. Владимир Путин, президент. Понимаете? Это вот, пожалуйста, я хочу вам это все представить. Это в интернете есть, все это показано. И, конечно. Пожалуйста. Для нас это гордость, это честь. Мы радуемся, мы, конечно, рады такому. Sağ olun. Ve aziz kardeşler, aziz bacılar, yine hamımız bugün hoş gelmişik bura. Nihamettin müəllimin görüşünə. Nihamettin müəllim, hoş gelmişsiniz. Vodsk şehir balaca olsa da burada olan Azerbaycanların rəyi böyükdür. Alkışlar. Nihamettin müəllim biraz bundan qabaq Kazakistan vilayeti Respublikasında, Şimkent vilayetində ezamiyyətdə olubdu. Həmin ezamiyyətdə şəhərin meri deyək, yoxsa nə tərsə? Sədri. Sədri.
dünya türklərinin sədri həmin yerdə Niyamettin müəllimin çıxışına, ondakı milliyyətçilik hərarətinə, türk milliyyətçiliyinin hərarətinə görə bax belə bir medalı təbrik təqdim edirlər bu mükafatla. Mən şəxsən deyirəm ki, bu elə bir mükafat deyil. Bu böyük bir mükafatdır ki, dünya türklərinin birliklərdir. Almışlar sizə. Uzun ömür can sağlığı. Aslında biz de öz tarafımızdan isteyerdik ki, gel, size elbette ki bugün yok ama öz Volski Şerbeti'nin adından size icazı verersiniz, yayınlaşı çıkarın. Памятный диплом вручается народному артисту Азербайджанской Республики Ниамеддину Мусаеву за популяризацию азербайджанского песенного наследия на территории Российской Федерации. Азербайджанская диаспора Ватан, то есть мы благодарим вас и дарим вам подарок. И еще один подарок представитель. Hemen Niyamettin müəllim sizi Volski şəhər icra hakimiyyəti adından salamlayıram. İcra hakimiyyəti çoxlu sizə salamları var. Bilir bu sizin gəlişinizi. Qazetdə sizin elanış konsert haqqında. Və bizdən xahiş edirdi ki, bu Volski balaca şəhərdir. Köhnə qədim şəhərdir. Bu kitabda, bütün Volski haqqında şəkillər, beytlər hamısı burada var. Ayşə deyirəm, bu hədiyi qəbul edəyəniz. Çox sağ olun. Mən doğrudan da bu günləri bir həyat yaşadım. Bir ömür yaşadım. Allah'ın bütün günü güzeldi ama bugünkü gün daha güzel. Ömre güne yazılan bir gündü. Tarihe yazılan bir gündü. Benim sene tarihime yazılan bir gündü. Biraz önce Elçi Meryem çok güzel bir söyledi ki 60. yıllarda Reşit Beydov olup burada. E bir de siz gelmişsiniz. Gör bu ne büyük bir sözdü. Yani o senet adamlarının yani neçə illər bunca öncə xalq görüşür, bir də indi müasir devir olsa da, zaman neysə də, yenə də o vətənpərlər ruhu bizim qəlbimizdə taşlanır. Ona görə sizə təşəkkür edirəm və əsas sizin o diqqətinizə təşəkkür edirəm, o yanaşmanıza, sənətə qoyulan o qiymətə, şəxsiyyətə qoyulan qiymətə təşəkkür edirəm hər birinizə. Və bu məclisdə nə qədər gözəl, görə geçən bir məclisdir. Bu konsert demək deyil, bu musiqili gecədir. Sadəcə mənimlə görüşmək bir musiqili gecədir. Bu da bir tarixdir. İllər keçəcək. Ayrıca öldə ailəvi gəliblər hamısı bura. Nə yaxşı, o babalar da gəlib bura. Burada yüksək bir mədəniyyət görmək. Mən inanırsınız ki, bax, bax, nə qədər sevindim mədəniyyət. Diyaspor denedi ki, öyle burada bir neçe diyasporlar da, ben bunu Rusya'yla da diyeceğim, yani onlara da biraz öz fikirlerimizi ayırlayacağım. Yani diyasporların işleri sefirden de kat kat artırdı. Sefir siyasi devletin elçisidir. Diyaspor ise cemiyet, halkın elçisi. Yani sizin sözünüzü sizden daha da yakın elben olan bir yani teşkilat. Ona göre de o sefirden de çok iş görür. Ona göre halkın içerisinde, halkın abakası, halkın sözün, halkın ne ihtiyacı olduğun yukarı tebekelere çattırır. Ve bir daha halkın birliğini koruyup sanki. Ona göre için ben çok şadan, çok sevdirem de sizinle burada olan
her bir diaspora ait şabildi bu sözler, her birimize. Ya bugünler sizin buraya cemlenip gelmeniz ne kadar güzel. O yani birlik demektir. Yani Azerbaycan halkının kütöblüğü demektir. Ve bir de Elçi Mellim benim bir güzel bir hatıra yadıma saldı, gösterdim. Mellim'le birlikte şekli var. Çok maraklıdır. Çok dediyce getir o birisi de o başında o ak şapka var ya onu da getir. Demeli bak bak bak. Kaç hasta bak kaç edin. Demeli ben denizde olan vakti. Deniz en güzel istirahat de Bakı'nın, Azerbaycan'ın en güzel istirahat köşelerinden biri denizdir. Ben denizde olan vakti Elçi Mellim de orada olup yakınlaştı bir güzel bir insan ve benimle ünsiyette oldu, şekil çektirdi. Hiç ağrıma da gelmezdi ki ben gelip burada Elçi Mellim görüşürüm. Çok maraklı, çok dedik. Elçi Mellim teşekkür ediyorum. Sizin bu dikkatinize göre, sizin bu senete verdiğiniz kıymete göre. E o çırağı söyleyin, Türkiye'miz giyeceksiniz. Tülsüstü dedi, ya o çırağı da diaspora kadar gizlesin. Ya kruz gider falan. O çırağı. Zavaşı bir limaydı. Katoru mini nakracı limaydı. Ati mini gubernatoru. Şöyle spasibo. Ati mini Vladimir Vladimir Putin. Dimitri Medeyevich, это не для меня, это мое искусство, Азербайджан, всем азербайджанцам наградили. Это дружба, это обязательно. 100-летний, 200-летний, векам мы все вместе будем вместе. Так, и живем как в одну семью. Большое спасибо вам, Игорь, тоже присутствуете здесь. И я тоже спою. Я сыграл тоже песни. Народный артист приехал сюда, даже не спел на русском языке. Это не могу простить себя. Так, это. И тем более наградили. Постараемся, чтобы было очень весело, очень интересно сегодняшний вечер. Я спою одну песню, ретро-песню, это 78 году. Эта песня. Значит, до сих пор актуально, очень, очень, и молодежь любит, и все любят. Это слова Бахтияр Вахапзаде, музыка все меня касается. Чёрдём Генер, конечно, сопровождающие все мои хорошие музыканты, они очень талантливые. И ведущий, и певец, и мам, и все. Очень прекрасно. Я вижу, что интеллигентный здесь.
neşen bir rekçeyecek söyleyin efendim. Nermelerle. Öyle canlı canlı. Daha güzel şenler var o kadar dinlemeleri, paylaşmayı.